Rusiya ordusu Ukraynanın Sumi vilayətinin Aktirka şəhərindəki hərbi hissəyə artilleriya ateşi açıb. Nəticədə 70 hərbiçi həlak olub. Bu barədə Sumi Regional Dövlət Administrasiyasının sədri Dimitri Jivitski məlumat verib. Dünən düşmən artilleriyası hərbi hissəni əhatə edib. Dağıntılar altından cəsədləri çıxarmaqda davam edirlər. Bununla yanaşı Jivitski qarşı tərəfdən də böyük itkilərin olduğunu vurğulayıb.